14 avqust 2025-ci il bir son dəqiqə xəbərini diqqətinizə çatdırıram. Xəbər verdiyimiz kimi, Bakı şəhəri Səbail rayon məhkəməsi Mehdiyev Ramiz Ənvəroğlu barədə cinayət işi üzrə qərar qəbul edib. Məlumata görə, Ramiz Mehdiyev Cinayət Məcəlləsinin 278.1 dövlət hakimiyyətini ələ keçirməyə yönələn əməllər, 274 dövlətə xəyanət və 193.3.2-ci cinayət yolu ilə əldə edilmiş əmlakı legallaşdırma maddələri ilə ittiham edilir. Bildirək ki, qərara əsasən məhkəmə xüsusilə ağır cinayət əməllərinə görə cinayət məsuliyyətinə cəlb edilmiş Ramiz Mehdiyev barədə verilmiş vəsadəti təmin edərək 4 ay müddətinə ev dustaqlığı qəti imkan tədbiri seçib. Əlavə edək ki, bu maddələrin sanksiya həddi ömürlük azadlıqdan məhrum etməyə qədərdir. İstintaq Mehdiyevin yaşını nəzərə alaraq ibtidai istintaq müddətində onun ev dustaqlığı şəraitində saxlanılmasını uyğun hesab edib. Zəhmət olmasa kanalı takip edin.